Bura Tərtər rayonunun Suqovşan qəsəbəsi ərazisində yeni salınmış istirahət parkıdır. İstirahət parkının açılış mərasimi oktyabrın 15-də Prezident İlham Əliyev tərəfindən həyata keçirildi. Parkın ümumi sahəsi 7,5 hektar ərazini əhatə edir. Burada əhalinin asudə vaxtını səmərəli keçirməsi üçün bütün imkanlar yaradılıb. Park 1970-ci illərdə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə tikilən Suqovşan su anbarının ətrafında yaradılıb. Burada sahil boyu gəzinti cığırları salınıb. Eyni zamanda oturacaqlar, söhbətgahlar, uşaqlar üçün əyləncə meydançası və idman qurğuları quraşdırılıb. Bəli, qeyd etdiyimiz kimi Tərtərin, Suqovşanın balaca sakinləri də unudulmayıb. İstirahət parkında balacalarımız üçün əyləncə meydançası yaradılıb. Olduğumuz bu əyləncə meydançasında idman alətləri, yelləncək, sürüşkən, oturacaqlar və digər əyləncə qurğuları var. Parkda geniş yaşıllaşdırma işləri də görülüb. Ərazidə 5000-ə yaxın ağac və kol əkilib. Relifli parkdır. Yəni relifi qorumaq şərti ilə biz park yaratmışıq. Burada əsasən vermişik biz təbii relifi qorumağına, həm də təbii gəzinti zonalarına ayırmışıq. Və düşünmüşük ki, Suqovşan bundan sonra yaşayış məkanını insanlar köçdürsə, buradan rahat istifadə eləsinlər. Həm də turistlər. Yerli insanlar, iş yerləri, yeni köçən, butalışa köçüblər. Onları işlə təmin eləməliyik. Dövlət Turizm Agentliyi olaraq da biz də bunu nəzərə almışıq ki, insanlar üçün yeni iş yerləri açılsın. İkinci etapda artıq piknik zonası deyilən bir yer olacaqdır. Körpü çəkəcəyik, piknik zonu olacaqdır. Gəzinti zolaqları orada davam edəcəkdir. Parkda həmçinin turist informasiya mərkəzi, kafe və üzən estakada var. Bu bizim işğaldan azad olmuş ərazilərdə belə deyək iç infrastruktur layihəmizdir və davamlı olaraq biz Tuğ qoruğunda hansı ki cənab prezidentin sərəncamı ilə yaradılmışdır. Həmin qoruqda da eyni ilə ilkin infrastruktur layihələrinin hazırlanma ilkin turizm infrastruktur işləri görmək üçün layihəsi meta sənədləri hal-hazırda hazırlanır. Eyni ilə Daşaltıda bu yəni layihələr hazırlanır. Bundan başqa Hadrut da yani paralel olarak layihələrin hazırlanmasına başlanılacaktır. Burada biz ailəvi fəaliyyət göstərəcəyik. Eyni zamanda ondan artıq 15-ə yaxın belə daha dəqiq desəm 15-ə yaxın insan yeni iş yerindən təmin olunacaqdır. Eyni zamanda bura səfər edən turistlərin, yerli insanların qulluğunda durmağa onlara Azərbaycan mətbəxinin gözəlliklərini, təamlarını çatdırmağa çalışacaq. Burada olduğumuz müddət ərzində kiçikdən böyüyə hər kəsin bura gəlib, asudə vaxtlarını birlikdə keçirdiklərini gördük. Sakinlər də öz təəssüratlarını bölüşdü. Bugün müəllim yoldaşlarımızla yeni yaradılmış parkda gəzməyə gəlmişik. Park çox gözəldir, hər bir şərait yaradılıb. Parkı sevdim. Təşəkkür edirəm ki, belə bir şəraiti bizim üçün yaradılıb. Dağların arasında yerləşən, havası təmiz olan parka sakinlər gələrək gördüyünüz bu əsrarəngiz gözəlliyi seyr edə bilərlər. Qeyd edək ki, Suqovşan İstirahət Mərkəzinin təməli 2022-ci ilin martın 20-sində Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın iştirakı ilə qoyulub.